Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan Birləşmiş Ərəb Əmirliklərinə səfərinin ikinci günündə yerli iş adamları və investorlarla bir araya gəlib. Türkiyənin dövlət başçısı bildirib ki, ortaq hədəf iki tərəfli əlaqələri hər sahədə daha da inkişaf etdirməkdir. Qeyd edək ki, iki ölkə arasında 13 müqavilə imzalanıb. Sazişlər səhiyyə, iqlim, sənaye və qabaqcıl texnologiyalar, mədəniyyət, kənd təsərrüfatı, quru və dəniz nəqliyyatı, gənclər siyasəti, fövqəladə halların idarə edilməsi, meteorologiya, media və kommunikasiya kimi sahələri əhatə edir. Dəyərli qardaşım Şeyh Muhammed bin Zayid'in Kasım ayındakı ziyarəti ilə Türkiyə Birləşik Arap Emirlikləri ilişkilərində yeni bir dönəmi başlattık. Ticari ilişkilerin geliştirilmesi, yatırımların artırılması konusunda güçlü bir müşterek iradeye sahibiz. Dün yaptığımız görüşmelerde bu karşılıklı anlayışı bir kez daha teyit ettik. Zira 13 anlaşmayı imzalamış olduk. Birleşik Arap Emirlikleri, Türkiye'nin Körfez bölgesindeki başlıca ticaret ortağıdır. İkili ilişkilerimizde duraksama yaşanan dönemde dahi ticari ilişkilerimiz hacmini korumuş, özel sektörlerimiz arasındaki ortaklıklar canlılığını muhafaza etmiştir. Bu durum, ikili ekonomik ve beşeri ilişkilerimizin köklü bir geçmişe ve sağlam bir altyapıya sahip olduğunun ispatıdır.